Türkiyəli alpinistlər Xocalı fəciası qurbanlarının, şəhidlərimizin xatirəsini Haça Dağının zirvəsində anıblar. Yürüş Culfar rayonu Gal kəndindən start götürüb və iştirakçılar zirvəyə qədər olan 9 kilometr məsafə qət ediblər. Yürüşə Qardaşöykənin İstanbul, Antaliya, Qars, Ağrı, Elazığ, Iğdır bölgələrindən gələn aralarında peşəkar, həvəskar alpinistlər olmaqla 40 nəfər eləcə də 10 nəfər yerli ekstrem sevər qatılıb. İştirakçılar tərəfindən 2415 metr yüksəklikdə Xocalı faciəsi qurbanları 44 günlük vətən müharibəsinin şəhidləri yad edilib. Hər iki ölkənin dövlət himni ifa olunaraq Azərbaycan-Türkiyə qardaşlığı və Xocalı soyqırımına aid şüarlar səsləndirilib. Yürüş başa çatdıqdan sonra alpinistlərə təşəkkürnamə təqdim olunub.